Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Həmişəki kimi yenə də futboldan danışacaq və məhz futboldan danışmaq üçün studiyamızda qonaqlarımız da var. Rekordas saytının baş redaktoru Kənan Məstəliyev və Qarabağın futbolçusu İlqar Qurbanov bizimlədir. Avrokubokları böyük həvəslə gözləyirdik və bilirdik ki, bizim bir klubumuzun bizləri sevindirmək şansı daha böyükdür. Təbii ki, söhbət Qarabağdan gedir. Son tura daşımışdı bütün ümidləri və Fiorentina üzərində qələbə ilə bizi sevindirmək şansı var idi. Çox təəssüflər olsun ki, qələbə istəyimiz gözümüzdə qaldı, amma məhz Qarabağın sərgilədiyi futbola görə üzülməyə dəyməz. Ona görə yox ki, nəticə bizlər üçün xoş təəssüratlar qoydu getdi, sadəcə ona görə ki, biz mübarizə apardıq və mübarizə nəticəsində İstəyimizə çata bilmədik. İlk öncə Qarabağın futbolçusundan başlayaq futbol haqda söhbətimizə. Sualım İlqaradır təbii ki. İlqar, buyur, oyun haqda öz təəssüratlarını bölüş. Əvvəla, çox sağ olun verilişə dəvət edinizə görə. Sizə də uğurlar bu verilişdə. Çox sağ olun. Oyuna gəldiyində təbii ki, üzücü oldu biraz. İstəyirdik ki, mərhələni keçək. Demək olar ki, ağır bir periyoddan keçdi, çətin oyunlar oldu. Yenə hər 2 il olduğu kimi bu ildə axırıncı oyuna qalmışdı. Yəni, axırıncı oyuna qalanda istər-istəməz bir stres olur, azarkeşlərin istəyi çox olur, istər-istəməz futbolistlərə biraz stres yaradır bu. Amma ona baxmayaraq yenə də Fiorentinaya qarşı yenə mübarizə apardıq. Demək olar ki, baş-baş oynadıq, bəlkə də üstün oynadıq. Yenə də hamıdan çox yenə də futbolçu istəyirdi keçməyi. Çünki biz bilirik, belimizdə böyük yük ağır idi. Amma yenə də keçə bilmədik, yəni bu dünyanın sonunda deyil. Yəni üzücü oldu, yəni açığı. Hamı istəyirdi, çox istəyirdi, yəni azərkeşlər olsun. Hamı istəyirdi ki, keçək. Yəni, yenə deyəm, bu axırıncı tura qalması biraz ağır. Keçək, yəni, qabacana bilinirdi. Çünki rəqib də güclü idi, yəni onu biraz, yəni, necə deyərlər, son oyuna belə rəqib qalanda istər-istəməz iki qat həyəcan olur, iki qat stres olur. Bir də oradakı oyunu gözləyirsən, o da olur. Yəni, ümumi baxanda yenə də biz, mən inanıram ki, mən yəni, çox yaxşı biz çıxış elədik bu Avrokuboklarda. Yəni, qaldı indi gələnlə inşallah yəni. Ümid gələnlə. Yəni, futbolu davam edir. Təbii ki, sənin sırf öz oyunun və komandanın oyunu haqda hələ suallarımız olacaq sənə. Kənanın da fikirlərini alaq. Nə gözləyirdin, Kənan? Düzü, mən Qarabağın qrupdan çıxmağını gözləyirdim, çünki istər ötən illərdəki, yəni son 7 ildə Qarabağın sabit, mütəmadi, uğurlu çıxışları buna rəvaz verirdi və xüsusilə də bu il yəni, nəticə əldə olunmasa da xüsusilə, məsələn, Victoria Pilsen-lə Çempionlar Liqasının play-off mərhələsindəki oyunu çox böyük ümidlər vermişdi. Təəssüf ki, bir dənə, yəni rəqibin həqiqətən də cəmi bir dənə epizodu oldu və o bir epizoddan maksimum yararlandırıb və turu əldən verdik. Buna rəğmən bizim bitdiydi və Göteborg'dan oyunda da göstərdi ki, Qarabağ yəni, futbol ilə özünü toparlayanda, istəyəndə istənilən rəqibi, yəni o mərhələdəki istənilən rəqibi keçməyə hazırdır. Və bu da oldu və qrupdakı istər məğlub olduğumuz, istər qalib gəldiyimiz oyunlarda, etsədəki oyunlarda da belə Qarabağ həmişə kimi öz maraqlı, yəni baxımlı, müxtəlif, yəni, yormayan, baxarkən yəni, zövq aldığı bir oyun nümayiş etdirdi və həmişə də belə olur ki, yəni, ortada bir futbol varsa, nümayiş etdirən gözəl bir futbol varsa, bu nəticə istəyə-istəməz gəlməlidir. Və hamı kimi mən də ümidliydim, İlqan dediyinə fikrinə qatılıram ki, son tura Fiorentina yox, deyək ki, hətta La Pau qalsaydı belə, bizim bu turu keçməyə, qrupdan çıxma şansımız daha çox idi. Qismət belədir, indi təbii ki, bu səbəbləri haqqında
Yəni konkret bir Fiorentina ilə oyundakı epizodları ölçüb bitməyə və yaxud da ki, onların üzərində köklənmək bəs eləmir. Yəni buna qədər olan prosesləri də biz nəzərə almalıyıq, istər psixoloji, istər turnirdə də. Yəni bir çox məqamlar var ki, onlar üzərində fikirləşmək, müzakirə eləmək və bunları səhvlərdən nəticə çıxartmaq gərəkdir. Yəni istəyirdiyi hamı kimi təəssüf ki, alınmadı. İnşallah bunun davamı gələn mövsümdə gələr. Qar klubda ümumi ab-hava necə idi? Yəni belə deyim, komanda özü camiyə olaraq sırf bu oyuna çıxıb yaxşı mübarizə aparmağa qarşısını məqsəd qoymuşdu, yoxsa Fiorentinanın Bakıdan məğlub dönəcəyinə inanaraq meydana çıxmışdınız? Yəni biz həmişə inanaraq çıxıb meydancaya, çünki biz yəni inanmasan ora çıxmanın mənası yoxdur. Ona görə də hamı bir yerdə inanırdı. Bəlkə biraz şanssızlıq da ola bilərdi, yəni qollara baxanda haradasa biraz elə bir şanssızlıq var idi. Amma yenə dediyim kimi, yəni Fiorentina da xal lazım idi, onlar da 100% oynayırdılar, yəni. Ona görə haradasa şanssızlıq ola bilərdi, haradasa bizim də öz səhvimiz ola bilərdi. Yəni dediyim kimi, yəni ümumi olaraq yaxşı oyun keçirdi, heç bir komanda qarşısında əzilmədi. Avrokubok oyunlarında. Ona görə yəni nəsə var yəni, üstündə işləmək nəsə var yəni. Ona görə bunu davam eləmək lazımdır. Canan, Fiorentinanın səviyyəsi, yəni ortaya qoyduğu futbol, komandanın ümumi sambalı sənin gözləntilərinə uyğun idimi? Yəni belə bir Fiorentinanı gözləyirdin? Xeyş, yəni mən biz Fiorentina deyəndə gözümüzün qarşısına gələn bir komanda ilə istər hətta İtaliyadakı 5-1 hesabı ilə qalib gəldikləri oyunda belə mən o gözlədiyim Fiorentinanı görənmədim. Hər kəs düşünür ki, bir çox mütəxəssislər də, futbol azarkeşləri də, ümumiyyətlə ictimaiyyət düşünür ki, məsələn, Qarabağ Turuq Slovandan oyunda əldən verdi. Mən elə düşünmürəm, çünki Slovan bizi yendi 4 xal aldı. Biz PAOK-dan 6 xal aldıq. PAOK-dakı getdi Slovan. Yəni PAOK-un Fiorentina üzərindəki qələbəsi göstərdi ki, qrupdan çıxmaq üçün öz rəqibi yenmək yetərli deyil. Qrup liderindən ən azı bir xal almaq lazımdır. Və Qarabağ bunu bacarardı. Bacarmışdı. Xatırlayırsınız, Florensiyadakı oyunun ilk 20 dəqiqəsində Elvin Yunuszadə qırmızı vərəq alana qədər. Qırmızı alana qədər hətta ondan, yəni o müddətə qədər meydançada bəlkə də formaları dəyişsəydilər, bilmək olmazdı ki, oradakı bu formalar Fiorentinada yoxsa ki, Qarabağda. Yəni, həqiqətən də komanda çox yaxşı Avropa səviyyəli futbol oyunu nümayiş etdirmişdi və oyundan sonra da, o 5-1-dən sonra da rəqib futbolçular da, ümumiyyətlə, olan texniki heyəti də bildirdilər ki, ilk yarım saatdə rəqib bizə çox çətin anla yaşadı. O epizodlardan heç olmasa birini realizə eləyə bilsəydik, oradan səfərdən gələn bir xal bizim bu oyunda bir xala ümid eləməyimizə, yəni bir-bir eləyib oyuna 0-0-a bir-birə çıxmağımıza imkan yaradardı. Yəni, Fiorentina, mən hesab eləmirəm ki, bu Fiorentina, məsələn, Avroliqada indi playoffa çıxıblar, onlar heç onların 4-1-ə qədər belə gələ biləcəyini düşünmürəm. Yəni, düzdür, oyuncun futbolunu maaşı etdirirlər, yəni güclü futbolçular var, həqiqətən də yəni A seriyasında fərqlənə bilən oyunçular var, amma bu biz düşündüyümüz Fiorentina deyil. Yəni Batistutalı Fiorentinanın kölgəsidir. Hətta onun kölgəsi, yəni kölgəsi kimi bir şey deyər, yəni kölgəsi də deyil. Çünki hücum xəttinə söz yoxdur, yəni bu komandanın heç bir söz yoxdur. Amma xüsusilə fiziki göstərdi. Xüsusilə fiziki göstərdi. Ümumiyyətlə komandanın ümumi bütün qapısından tutmuş, yəni hücumçusuna qədər fiziki göstəricilərinə söz yoxdur. Elə bir skandinavlar kimi də bizim futbol dünənki sıranın köyündə də baxanda yəni hiss olunurdu bu. Yəni gözlə acı görən görülürdü ki, yəni fərq var. Amma bu yəni bu bir döyüş idman növü deyil. Yəni bu futboldur. Oynamaq lazımdır. Qarabağ da sağ olsun sona qədər oynadılar. Sadəcə detallar var ki, yəni hamımız da gözümüzlə gördüyümüz detallar var ki, yəni bu Avrokubokun son qrup mərhələsinin son oyunudur. Burada istənilən şansdan maksimum yararlanmaq lazımdır. Bu şansı Fiorentina sənə bir də verməyəcək. Yəni əsas məsələ budur, amma Fiorentina heç də bəyənmədim düzü. Bu sualı təbii ki, İlqara verməyəm düzgün olmaz, ona görə buna da sən cavab verməlisən. Oyundan öncə futbol ictimaiyyətini qayğılandıran suallardan biri də müdafiə xətti ilə bağlı idi komandanın məhz.
Slovanla Liberec-dəki oyunda Arif Daşdəmirovun yer aldığı cinahda, yəni futbol ictimaiyyəti ümumiyyətlə Daşdəmirovu həmin mövqədə görmək istəmirdi. Təbii ki, bu baş məşqçinin öz işidir, yəni heyəti biz qurmuruq və mütəxəssisin də fikrinə hörmətlə yanaşırıq. Sadəcə olaraq, yəni bu faktdır ki, futbol ictimaiyyəti Qarabağ və Qarabağın ümumi problemləri bir tərəfdə qalmışdısa, digər tərəfdən hamı Daşdəmirovdan danışırdı və xüsusilə Çexiyada elədiyi səhvlərdən danışırdı. Azərbaycandakı maçda bəs İlqar oynadı həmin mövqədə. İlqarın oyunu necə? Bəyəndin mi? Ümumiyyətlə, nə deyə bilərsən məhz onun sərgilədiyi futbol haqqında? Sən dedin ki, ümumiyyətlə, Azərbaycan ictimaiyyəti Slovanın oyunda Daşdəmirov meydanda görmək istəmirdi. Onlar heç onu görmədilər də. Yəni, adam meydanda yox idi sadəcə. Yəni, mənim Daşdəmirova qarşı yəni bir şəxs olaraq, fərd olaraq, ümumiyyətlə, futbolçu heç bir problem yoxdur. Ümumiyyətlə, yanaşıram. İstənilən futbolçuya hörmətlə yanaşıram. Çünki əgər bu futbolçunu Qarabağın baş məşqçi meydanda görmək istəyibsə, yəqin bir gördüyü bir şey var. Çünki biz bundan məşqləri izləmirik. Yəni, proseslərdən xəbərimiz yoxdur. Yəqin ki, o da istəmir. Qurban Qurbanov da istəməz ki, yəni, geçsin Slovana, məlub qayıtsın. Kim istəyir? Sadəcə göründü ki, belə qənaətə gəlmək olar ki, Daşdəmirov belə oyunlara hazır deyil. Yəni, xüsusilə Slovanın oyunda görün, yəni meydanda, o cinahda ümumiyyətlə kimsənin olur. Elə bir ki, komanda üç müdafiəçi ilə çıxmışdı oyuna. O ki, qaldı Fiorentina oyunda, İlqarın oyunu, ümumiyyətlə, İlqar Qurbanovun müdafiədə yox, ümumiyyətlə, hücum potensialını, hücumda oynamaq və karyerası ərzində də, hətta hücumçuların arxasında da oynayıb. Cinah yarı müdafiəçi, yəni hücuma meyilli, hücum düşüncəsi olan, yəni o bacarığı, potensialı çox yüksək olan futbolçudur. Burada olduğunu elə deməm, həqiqətən də bizim ona yəni, həmişə bir ümidlərimiz olub və dünənki oyunda o ümidlərimizi doğrultdu və xüsusilə də yəni, qələbə qazanmalı olduğun oyunda İlqar Qurbanovun meydanda olması vacib şərtlərdən biri idi. Şəxsi fikrimdir ki, İlqar çox yaxşı oynadı. Sadəcə, yəni o komanda, yəni o hamı o səviyyədə oynamadı. Yəni, yəni komanda o nəticəni verə bilmədi deyə İlqarın bəlkə də oyunu ümumi apavada kölgədə qala bilər. Amma İlqarın oyunu yaxşı oldu. Yəni biz gözlədiyimiz, istədiyimiz İlqarı meydanda görə bildik. İlqar sarı vərəqə ilə cəzalandırdın oyunun başlanacında. Necə oldu o sarı vərəqə aldığın epizodu biz hamımız gördük. Sadəcə o sarı vərəqənin müəyyən bir təpkisi oldu mu ondan sonra? Müəyyən bir qədər haradasa sarıdan sonra hiss olunurdu ki, sarının təsiri var. Haradasa bir 5 dəqiqə mi deyim, 8 dəqiqə mi deyim, bu davam elədi və sonradan hər şey qaydasına düşdü. Yəni, istər-istəməz sarı vərəqə alanda bir müdafiəçi üçün çətindir. Yəni, ondan sonra oynamaq. Bir də oyunun əvvəlində. Yəni, sizin düzü oyunun 5-10 dəqiqəsində bir dəst çəkinini çəkirdim. Ondan sonra demək olar ki, biraz daha yığcam oynamağa başladım. Ümumiyyətlə, yəni mən heç vaxt öz oyununa razı qalmıram. Çünki razı qalsın, o da məhdə ki, ilərləmirsən. Yenə də səhvlərim var idi, əksiklərim var idi. Ümumiyyə olaraq da komanda şəklində daha vacib idi oynamaq. Komanda şəklində çox yaxşı müdafiə olurduq. Baş məhkimizin verdiyi tapışıqları yerinə yetməyə çalışırdıq. Çünki bu oyun daha çox taktiki də vacibdir. Çünki onlar çox güclü rəqibdir. Bu oyunda bir dənə səhv, bir səhvə yolu versən, artıq onlar cəzalandırırlar bu səhvi. Necə ki göründü? Ümumi olaraq, yəni, pis alınmadı, yəni. Demək olar ki, hava şəraiti də çox soyuq idi. Polə demək olar ki, meydançı demək olar ki, biraz buz bağlamışdı. Biraz yox, çox buz bağlamışdı. Yəni, o hətta xokkey meydançasını xatırladırdı. Şərtlər çox ağır idi. Ayaqlarımızı hiss eləmirdi, yəni, o dərəcədə buz idi. Yəni, 90 dəqiqə baxanda çox da şans vermədi onlara. Yəni, qapıya bəlkə də bir dəfə, iki dəfə gəldilər. O da öz yaratdığımız səhvlərdən oldu. Yəni, 90 dəqiqə demək olar ki, qardaşlarımız hamısı meydançıda canlarını qoydular, yəni mərhələnə keçmək üçün. Yəni, dedim ki, bəlkə biraz hakimin biraz sempatiyası olsaydı, bəlkə də başqa üzrə olardı. Bəxtə sığmaq da düzgün deyir. Amma futbolda istərsəmə şans çox vacib məqamdır. Yenə də şükürlər olsun ki, biz
başımız yuxarıda dik şəkildə tərk elədi Avroliqanı. Çünki hər oyuna gələn Azarkeş bizim oyundan zövq alırdı. Bizim də ən önəm verdiyimiz şeylərdən biri budur. Yəni, Azarkeş oyuna gələndə yəni, zövq alsın oyuna. Yəni, demək olar ki, Avroliqa bizim üçün yəni, yaxşı keçdi. Amma istərdik keçməyə mərhələni. Qulaqlar Yunanistandaydı. Yəqin ki, dövrələr arası fasilədə mən paltar dəyişmə otağına gedəndə hesabı yerində nə düşün? Oyundan sonra bildim hesabı. Sizə demədilər yəni? Yox, mən sözüm ilgilənmədim. Çünki mənim üçün bu oyun daha vacib idi. Yəni, biz utsaydıq, heç oyun bizə heç bir şey, necə deyərlər, faydası olmazdı. Ona görə mən bu oyundan kökləmişdik. Heç söhbət getmədi yəni. Birinci hissədən sonra söhbət getmədi. Çox gözəl bir ötürmə var orada Kənan. Həmişə onu oyuna baxa-baxa da qeyd elədim mən. İlqarın Ndulovya verdiyi çox maraqlı bir ötürmə var idi. Hansı ki, ondan sonra məhz qapçı ilə təhbətək çıxdı və müdafiəçilərdən çox gözəl sıyrılsa da zərbəsi dirəkdən döndü. Yəni, bu məsələdə İlqarın dediyi şans məsələsidir. Yəni, Ndulovu həmən episodda İlqarın gözəl pasını düzgün qəbul elədi, düzgün getdi və oradakı o müdafiəçini də yaxşı aradan götürdü, düz vurdu. Yəni, burada azacıq bir bəxt lazım idi. Yəni, bir var ki, hesabda 1-0 yerində olasan, bir-bir vurasan, sonra tələsiyə düşüb, ikinci biri bıraxanda o başqa bir şey. Amma oyun 1-0 bizim xeyrimizə getsəydi, yəni, çox şey dəyişə bilərdi. Yəni, müdafiəyə oturmaq, xüsusilə də Qarabağın sürətli futbolçuları var deyə əksüzumda oynayıb, əksüzumda necə ki, Reynaldo hesabı bərabərləşdirəndə, əksüzumda rəqibi yaxaladı və hesabı bərabərləşdirdi. Yəni, bəxtan bilir, məhz belə episodlarda yəni, o qol olsaydı, biz İlqarın oyununu da daha çox göz önündə görəcəkdik, Lovun da potensialını görəcəkdik, sadəcə bir bəxt gətirmədi. Yəni, bir şeylə var ki, bəxt güclülərin tərəfində doğru deyirlər. Amma maraqlı bir, ümumiyyətlə, maraqlı bir məqam da var. Bu mövsüm Avrokuboklarda. Demək olar ki, Qarabağın qapısına vurulan zərbələrin 90%-i qolla nəticələnib. Bunu Liberetsdəki maçda da biz gördük. Yəni, çox maraqlı bir tendensiyadır. Bu oyunda Liga da... Liga çempionu da da evdə oynayanda 90 dəqiqədə Pilsenlə bıraxdığımız qol məsələdir. Yəni, bir episodda oldu. Bircə episodda onu da qola çevirdilər. Sadəcə, yəni, inanılmaz bir şeydir. Yəni, adam... Hətta yada salanda belə, yəni bu məğlubiyyət heç adam o qədər təsirləmir, nəinki o Viktoriya ilə o buradakı oyun. Heç adam bir düşünmək belə istəmir ki, o necə bıraxdı, o topu necə alındı. Bəxt əməli baş düz döndərib bizdən Qarabağdan, yəni ümumiyyətlə, ölkə futbolundan da yəni, son vaxtla üz döndəribdir milli istisnə olmağına, Qarabağına da xüsusilə. Milli də tərsinədir. Futbol oynamadığımız halda xalları qazanmışıq və bu nəticələrlə də oyunu müqayisə eləyəndə tamamilə tərs mütənasibdir. Təbii ki, tarixdə nəticə qalır. Biz də sevinirik ki, yığmamız buna nail ola bilib, amma sərgilənən futbola baxanda və turnir cədvəlində millinin xalına baxanda, yəni istənilən halda tərs mütənasibdir, qəti düz gəlmir. Prasneçkin komandasının ortaya qoyduğu futbolun tərzi ilə, futbolun keyfiyyəti ilə qazanılan xallar. Və bunun da bizim təsadüflərimiz Şimali İrlandiya səfərinə qədər sürdü, nə yazıq ki. Orada da o mövzuya belə fikir versin, orada da Prasneçkin səhvləri oldu əslində. Yəni necə, belə bir şey deyim də, məşqçi, məsələn, bir boksçu bir ringə çıxanda, məşqçi boksçu deyir ki, məsəl üçün, filan, o döyüşçünün sol əli və yaxud sağ əli güclüdür, filan yeri güclüdür. Bu idmançı bunu bilir və çıxır. İdmançı bilə-bilə ki, ona soldan zərbə deyəcək, o sol tərəfə açıq qoyursa, yəni o artıq o məqlubiyyətə düçar olmalıdır. Şimali İrlandiya ilə də oyunda biz hamımız bütün, yəni dünya, gedib Zambiyada belə futbolçular da kimdən soruşsan ki, Şimali İrlandiya necə oynayır, deyəcək elə ki, standartdan oynayırlar, asmalardan filan. Və biz elə oynayırıq və elə asmalardan da qol bıraxırıq dörddə. Ondan sonra yəni, deyiləcək bir şey yoxdur burada, yəni hər şey ortadadır. Qarabağ Avroliqada tək çıxış eləmirdi, təbii ki, Qəbələ də var idi orada. Amma Qəbələ, mən şəxsən Qəbələnin ikinci dəfə Avroliqanın qrupuna vəsiqə qazanmasını və Qarabağın çiyin-çiyinə Azərbaycanın beynəlxalq müstəvidə təmsil eləməsini alqışlayıram. Komandamız xalsız qalsa belə,
böyük nəticə sayıram onun Avroliqanın qrupuna düşməyini. Amma bir fakt da var ki, Qəbələ də artıq Avroliqa sezonunu başa çatdırdı, özü də xalsız bu haqda fikirləri. Valla, bir çoxları rəqibin, rəqiblərin çox güclü olduğunu bir fikir olaraq deyirlər və səbəb onu da axtarlar. Amma yəni, bu çox yanlış olardı. Qəbələ bu oyuna, 6 oyundan ən azından heç olmasa 2 xal qazanmalı idi. Və məsələ ondadır ki, Qəbələnin nümayiş elətdiyi futbol çox yaxşı futboldur. Yəni, baxımlı, hücuma meyilli, yəni dayanmadan, hətta hesabda geri olduğu vaxtlarda belə, irəlidə olduğu vaxtlarda belə hücum futbolunu nümayiş elətdirən Qəbələnin birdən-birə boşluqlar verib bu topları buraxması və oyunu məğlub başa vurması yəni, çox üzücü olurdu. Burada mən hansısa faktorları qabartmaq, yəni futbolçularımı və yaxud düzün mənə çox bəyəndiyim Roman Qriqorçuk'u məhz Avrokubok mövsümündə ortaya qoyduğu performansını çox aşağı qiymətləndirirəm. Çünki düzdür, Roman Qriqorçuk həmişə nəticəni düşünən, qələbəni düşünən, sona qədər qələbəni düşünən adamdır. Amma bu elə bir şey, yəni istər-istəməz müəyyən bir vaxtda müdafiə oturmaq. Bir müəyyən bir sistemdə dəyişiklik yerinə alır. Roman Qriqorçuk Bakıdakı Mayıs sınavında idi. Ondan sonra Sintetinlə də oyunda var. Hesabda irəli olaraq, yəni hücuma meyilli getmək, o prinsipi dəyişməmək, geri addım atmamağı ona baha başa gəldi. Bunu alqışlamaq da olar ki, məşqçinin bir futbola baxışı var, baxış bucağı var, hücuma meyilli oynamaq istəyir, qələbə sona qədər oynamaq istəyir. Amma bu hər dəfə olmur. Yəni bunun axır əvvəl nəticəsi olmadı və nəticə də ortadadır. Qəbələ bizi Avroliqanın qrupuna düşməyinə sevindirdi, təəccübləndirdi, təşəkkür edir. Amma Avroliqanın qrup mərhələsindəki oyuna görə biz sadəcə təşəkkür edə bilərik. Amma yəni razı qalmadıq. Yəni mən şəxsi fikrimdəyəm ki, yəni Qəbələnin heç onun yəni biz heç 2-3 xal qazana bilməyəcək mi komandada? Yəni Qəbələnin axı buna potensialı var. Maraqlıdır ki, Fransada qapımıza vurulan qolun müəllifi də məhz Qəbələnin futbolçu olduğunu nəzərə alsaq, yalnız son oyunda, Mayıs'la maçda toru sirkələyə bilmədi komanda. Bunun özü də çox ilginç bir faktdır ki, yəni bütün oyunlarda, qeyd elədiyim kimi, sonumuzu istisnə olmaq şərtinə qol vuran komandanın qələbə qazanmaması və adətən 2-3, 1-2 hesabları ilə məğlubiyyətlər burada da haradasa təcrübəsizliyi qabartmaq olarmı bu məqamla bağlı? Həm də psixoloji məqamdır. Yəni, qrupdan çıxmağın, yəni, sən uçsan da heç bir şey dəyişmir. Qrupdan çıxmaq, motivasiya olubdur ki, qrupdan çıxarsan düzdür, gedib, heç olmasa, belə deyək də, qapını möhkəm çırpmaq deyə bir söz var, elə bir istək ola bilər. Amma rəqib də Mainz-dir. Yəni, rəqib də çox güclüdür. Mainz-dir, Anderlecht deyə, Saint-Étienne-dir. Yəni, kimliyinə asılı olmayaraq çox güclüdür deyə. Yəni, burada asan deyil. Valla, deyəcək bir söz də tapam bilərəm ki, yəni Qəbələnin oyunu xəyal qırıqlı deyirlər, yəni çox xəyal qırıqlı oldu, yəni nəticə baxımından bu qədərini gözləmirdim. Ən azından bir qələbə və ya 4 xal. Heç olmasa bir qələbə qazanmaq olardı, yəni evdə bir qələbə qazanmaq olardı. Yəni Qarabağ belə nəticələr əldə edirsə, yəni ortaya qoyduğu futbol, ağıl, yəni bütün faktorlarla bir yerdə nəticə əldə edə bilirsə, yəni bunun yarısını belə mi qazanmaq olmazdı mı? Məncə olardı sadəcə, yəqin ki, Qəbələ buna hazır deyil. Yəni, Avroliqanın qrupuna hazır komanda deyil hal-hazırda. Bir ildən, 2 ildən sonra yəqin ki, durum dəyişə bilər. Liqar, çempionata motivasiya olmaq nə dərəcədə asan və ya çətin olacaq sizin üçün? Hər halda o başqa bir səhnədir, bu başqa bir səhnədir və Azərbaycan çempionatında tribunalarındakı vəziyyət, Azərbaycan çempionatındakı komandaların bir-bir aralarındakı uçurum da göz qabağındadır. Motivasiya problem yarada bilərmi Qarabağa? Motivasiya problem yaratmaz. Biz profesional futbolçularıq. Biz hər oyuna eyni şəkildə hazırlaşırıq. Yəni, çempion başlamadan qabaq Liga çempionu da oynayırdıq. Ondan sonra çempion başladı. Daha sonra Azərbaycan kuboku başladı. Hər 3 sayədə gedirdik. Yəni də hər oyunun oyununa analiz edirdi, hazırlaşırdıq hər oyunu, yəni çempionat olsun,
Kubok olsun, Avrupa Ligası olsun. Yani bizim için yani nece sen işe gelirsen ise, o azlarsan ise en iyi şeydi yani. Bu da rakip fergilenmiyor. Fiorentina olsun. Mesela için Fiorentina'nın kabak Sabahin'le oyunu azlaştırdı. Yine çok ciddi azlaştırdı. Yani. Çünkü... Yani sen fərd olarak öz adından deyirsən, mən motivasiya problemi... Mən ki fərq edəmir, mən yani heç vaxt nə çox böyüdürəm rəqibi, nə çox küçüldürəm. Mən ki həmişə eyni səviyyədədir. Çünki əgər rəqibi küçümsəyərsən, meydançıda çox bərbat vəziyyətdə düşə bilərsən. Amma azarkeşlərə qalmış söz gələndə doğrudan da yəni çox azarkeş gəlir. Yəni, demək olar ki, heç gəlmirlər. Yəni bizim oyunlara gəlirlər, Qarabağın azarkeşlərə gəlir. Yəni çempionatda çox sayda olmur, amma Avropa Liqalarına çox olur. Yəni o digər rəqiblərə oyunlarında da çox az olur. Demək olar ki, yəni 1000, 1500 elə oyunlar olur ki, 500 nəfər gəlir. Bu təbii ki, futbolçuya təsir eləyir. Futbolçu istəyər nə qədər çox azarkeş olsun. Yəni belə deyim, böyük fanat kütləsinin, böyük möhtəşəm azarkeşlərlə dolu tribunanın önündə oynayanda futbolçu istər istəməz daha yaxşı keyfiyyətlərində olur. Tabii ki, daha məsuliyyətdə olur, daha keyfiyyətdə olur. Məsəl üçün 1-0 uduzduğu moment olur ki, azarkeş səni canlandırır, motivasiya edir. Yəni bu futbolun gerçəkləridir bu. Yəni əvvəl mən Xəzər Lənkəranda oynadığım vaxtlar var idi. Yəni oranın abhavası, oraya gələn elə 1-0 1-0 uzurdu yəni gələn kimi. Bizim elə oyunlar olurdu ki, məsələn 2-0-dan 3-2 elədiyimiz oyunlar olurdu, 1-0-dan 2-1 elədiyimiz oyunlar olurdu. Yəni indi Qarabağ məsələn azarkeşləri ilə Azərbaycan arenaya gəldilər, orada da çox yaxşı atmosfer olur təzə stadionda. Ondan sonra Qəbələdə də olur məsəl üçün azarkeş, amma yenə də müəyyən sayda olur. Əvvəllər Neftçi oyunlarında çox olurdu, indi demək olar ki, heç olmur. Yəni bu istər-istəməz həm futbol təsir edir, həm futbolçulara təsir edir. Yəni azarkeşləri təkrar qazanmaq lazımdır, yəni onların sevgisini qazanmaq lazımdır, təkrar futbolu qaytarmaq lazımdır. Çünki azarkeşsiz futbol heç nədir yəni. Kənan, qayıtdıq öz akvariumumuza, belə deyək. Bizim üçün də artıq bizim turnir bizimkilərsiz qaldı, özgələşdi, yaddaşdı. Artıq mən də yəni bir futbol yazarı kimi Avroliqanı bizim turnirin günüdür deyə ekran qarşısında əyləşə bilməyəcəm. Eyni ilə də yəni həqiqətən yəni biz istər-istəməz bir püşk atmadan qabaq istər-istəməz həyəcan keçirir. O gün məsələn deyişində yadımızda olanda ki bugün püşk atma var. Yəni həqiqətən həmin gün püşk atma günü idi. İstər bütün işin alınca gəlsən gün, istərsən fikirləşsən saat 2-də püşk atmadır. Orada oturmalı. İndi püşk atmadığınız vaxtında mənim düzün deyim, düzün sonradan belə öyrənmək heç maraqlı deyildi ki, püşk atma necə olacaq, kim kiminlə oynayacaq. İstər Çempionlar Liqasında düzdür, azarkeş elədiyimiz komandalar ola bilər xaricdə, yəni var da, amma sadəcə yəni, oyuna simpatiya ilə baxdım. Yəni o deyil. Yəni oturub mən o Avroliqanın və yaxud da ki, Çempionlar Liqasının püşk atmasını oturum, gözləyim, kim kimlə düşəcək. Yəni artıq bizim üçün, mənim üçün şəxsən bir... Yəni, təbii ki, futbol yazarı olaraq, futbol jurnalist olaraq mən bütün turnirləri izləməliyəm. Baxmalıyam, bu başqa, bu... Şərat cəhətdən. Yəni, bu sadəcə bir peşə məcburiyyəti olacaq bundan sonra. Yəni, peşə məcburiyyəti olacaq, amma o ürək yoxdur artıq. Yəni, doğrudan da çox soyuduq, çox təəssüf. Yəni, bir söz yoxdur deyəsi. Çox maraqlıdır ki, eyni sualı başqa həmkarlarıma da vermişəm. Demək olar ki, 10 nəfər təxminən eyni cavabı almışam hər birini. Yəni, bizim hamımız bizi, belə deyək de, camiyə olaraq, ümumiyyətlə Azərbaycan futbol ictimaiyyəti olaraq şübhəsiz ki, burada qərəzli mövqe tutanları və məqsədliləri çıxıram bir kənara. Hansılar ki, istəmirdilər ki, Avrokuboklarda çıxış eləyən klublar uğur qazansın. Öz klubları heç nə bacarmadı bu üçün. Bəli. Yəni, belələri də var idi. Şəxsən adlarını çəkmək istəmirəm, çünki biraz jurnalist etikasına sığmır. Mən elə insanlar yönündə çox üzülürəm və heç anti-reklam da düşmür elələrinə. Yəni, biz necə deyək, bu gerçəkliyi demək lazımdır ki, yəni, məsələn,
deyək ki, Manchester United və yaxud da ki, Barcelona və yaxud da kimsə böyük-böyük klublar, böyük klublar hər hansı bir böyük turnirdən, Çempionlar Liqasından və yaxud da Avropa Liqadan kənarda qalanda onların qayıtdıqları çempionat elə bir çempionatdır ki, əlbəttə ki. O çempionatı, hə, onun həyəcanı, onun səviyyəsi, onun ortada qoyulan, yəni onun marağı, yəni Avropa Liqadan geri qalmır. Bizdə isə 8 komandalı çempionatdır. Ona da yəni zorla çempionat deyirik. Yəni həqiqətən də biz çempionatı 8 komanda endirəndə fikirləşirdik ki, yəni 8 komandadır cəmisi. Aralarında xal fərqi çox az olacaq. Maraqlı, gərgin çempionat olacaq. 10-12 tur keçib artıq medalçılar bəlli. Çempionlar mübarizəsində kim gedəcək? Medalçılar bəlli. Qalanlarda 3 dəfə komandadan başqa qalan ancaq 4-cü yer uğrunda mübarizə aparırlar. Yəni, aşağı düşən bəlli. Yəni elə bir ki, son qayıtdığımız bir yerdə, yəni bir fikir olaraq qayıtdığımız yerdə maraqlı olmadığını görə, yəni gərgin olmadığını görə, yəni iki qat üzüntüdür. Avropadan çıxarsan, qayıdarsan Premier Liqaya deyəsən ki, orada kiməsə qarşı oynayırsan, Evertona, Man City-yə falan. Qayıtdığın o çempionat vəziyyətdədir ki, yəni onunla bağlı nəsə bir ümidin olar, nəsə bir şey olar. Belə deyək də, qarşıda haradasa 4 oyunumuz qalıb, baxa biləcəyimiz 4 ya 6 oyun. Haradasa Qəbələ-Qarabağ mübarizələrindən başqa müəyyən mənada Inter-Qəbələ, Inter-Qarabağ duellərində də haradasa intriqa cüzərtisi hiss eləyə bilərik. Başqa yəni görünmür də, Qarabağın deyək ki, məsələn, deyək ki, və yaxud Kəpəznəmi və yaxud da ki, Azallamı, və yaxud ki, hansı bir komanda ilə, hətta Nefti ilə belə məğlubiyyəti xal etdirməsi bu artıq sensasiya kimi deməyə, yəni ona yaxın bir şey kimi olacaq. Yəni orada rəqib xal qazanmır. Yəni sadəcə Qarabağ və yaxud da ki, Qəbələ xal etdirəcək. Yəni bu ondan irəli gəlir ki, bu komandaların səviyyəsi, bu iki komandanın ona yaxın olan Interlə Obislən arasında çox böyük fərq var. Və Qarabağın da bu Qarabağın da Avroliqada və yaxud Qəbələnin də Avroliqada mərhələ adlaya bilməməsi, daha yaxşı nəticə göstərməsinin ilkin səbəblərindən biri də məhz ölkə çempionatının səviyyəsinin çox aşağı olmalıdır. Əlbəttə ki. Yəni Qarabağ, həmən şeyə gəlirəm, deyək ki, oynayır Sevilla, yəni İspaniyada. Adam Çempionlar Liqasında oynayır, çıxır Juventusa qarşı oynayır, Lyona qarşı oynayır və gəlir növbə tutur evdə Atletico-ya qarşı oynayır. Və yaxud da ki, Barcelona-ya qarşı oynayır. Yəni orta biz gəlirik burada, yəni Qarabağ kim nə o Fiorentina demir, Pauka qarşı oynamalı ortada Azalla oynayır. Sonra nəm Kəpəzlə oynayır falan. Necə məsələ təbii ki, yəni əlbəttə ki, amma sadə məsələ ortadadır da. Yəni bu yəni hətta baş məhçi istədiyi bir o deyək ki, Fiorentina ilə və yaxud Pauka ilə oyunda sınaqdan keçirmək istədiyi bir taktik sistemi də sınaqdan keçirə bilmir. Bir az sıxan kimi 5-6 top falandan sonra amma artıq yəni, o heç bir mənası itir. O çempionat nə qədər yəni çempionatın zəif olması çox böyük təsir elədi komandalarımızın turnirdə nəticəsinin zəif olmağına. Yəni ortadadır hər şey. Bir sözü deyək, yəni, uzun uzadı danışa bilərik, saatlarla danışa bilərik bu barədə. Çempionatın zəif olmasını da mən dolayı yoluna, bu mənim şəxsi fikrimdir. AFFA-nın indiki rəhbərliyinin sırf Elxan Məmmədovun və onun hamilərinin, eləcə də əlaltılarının işğal siyasəti ilə bağlayıram. Şübhəsiz göründü ki, Azərbaycanda bunu demişəm və həmişə də deyəcəm. Cəmi iki kluba, Qarabağ və Qəbəliyə həmin siyasəti yürüdə bilmədilər. Heç birində şura yoxdur, heç birində AFFA-nın göndərdiyi adamların birbaşa nəzarəti yoxdur və bugün məhz həmin iki klubun Avroliqanın qrupunda oynaması o deməkdir ki, Elxan Məmmədovun yürütdüyü siyasət fiaskodur. Bu mənim şəxsi fikrimdir. Səhv siyasətdir, bunu hamımız qəbul edir, yəni ortadadır, bitdi, hamısını dedin, bir şey qalmadı deməyə. İlqar, Qarabağ üçün tam fərqlidir vəziyyət, Qarabağ üçün belə deyək də, atalar 4-dən deyib, 3-dən yox. Bundan əvvəl 3 dəfə play-off oynadı, 4-cü dəfə Avroliqanın qrupuna vəsiqə qazana bildi. İndi də ki, 3 dəfə qrupda oynamasına rəğmən qrupdan çıxa bilməyib. Ya 4-cü, yenə? Yəni, durmamaq lazımdır, işləmək lazımdır, geliştirmək lazımdır inşallah. Yəni, görsənək ki, düzgün yoldayıq. Əgər azərkeşlər stadionu doldurursa, çox, məsəl üçün, biletlərə çox tələb olurdu oyundan qabaq. Həm o da oyundan sonra, oyundan qabaq deyilər ki, Qarabağ yaxşı oyun nümayiş etdirir.
Yəni əgər bu bunu dillərsə demək ki, düz yoldadır komanda. Mən inanıram ki, inşallah gələcəkdə daha çox uğurlar əldə edəcək Qarabağ klubu. Yəni səbr eləmək lazımdır. Yəni 1 illə, 2 illə, 3 illə bu işlər olmur yəni. Çünki digər ölkələrin komandaları 70 illə, 80 illə klublardır. Belə baxsan heç 30 il, 40 il sonra nəsə nail olurlar. Yəni buna görə məncə tələsmək lazım deyil. Məncə hələ bayaq Qəbələdən danışırdınız. Məncə Qəbələ çox böyük uğur edib. Yəni bunu dəstəkləmək lazımdır. Yəni, təzə komandadır. 2 ildir ard-arda UEFA Avropa Liqin qrubunda oynayır. Yəni, bu çox böyük bir şeydir. Yəni bəlkə düz deyil, biz biraz səbirsiz millətdir. İstəyirik ki, tez, hər şey tez olsun. Amma belə olmur, yəni belə tez olmur hər şey. Çünki baxırsan Türkiyədə Fenerbahçe qalsa neçə ildir Liqa çempionu da oynaya bilmir. O qədər büdcə ilə, o qədər neçə ildir tarix komanda ilə. Yəni ona görə tam təsir Qəbələni çox dəstəkləmək lazımdır ki, daha da ileri getsinlər, belə uğurlar əldə eləsinlər. Başqa klublarımız da örnək görsünlər bu komandaları. Necə stabil komanda eləmək olur, necə stabil məsəl üçün işləmək olur. Yəni stabil olmasa yəni çox çətindir futbolda və ümumiyyətlə hər bir sahədə yəni stabil olmadığını sürəcə heç nə əldə edə bilməsə. Sabitlik gəlməlidir. Və ümumiyyətlə digərlərinə də müəyyən bir düzən gəlməlidir və ən azından heç olmasa klub daxilində rəhbər vəzifələrdə əyləşənlərin məramı təmiz olmalıdır. Məqsədləri pul yemək, büdcədən pul oğurlamaq yox, belə deyək də Azərbaycan futboluna xidmət etmək uşaq futbolu olmalıdır. Yəni çox minuslar. Uşaq futbolu o qədər ağrılı bir mövzudur ki, ona bir 6-7 veriliş davadalı çəkilsə də bilir. Mən hər yerdə bunu danışam. Çünki mən çox yaxşı uşaq məktəbi keçmişəm. Fənərbağçada məşğul olmuşam yəni, da futbol. Yəni orada mən görürdüm də, yəni çox fərq vardı. Yəni bizim futbol, bizim uşaqlarda çox fərq var. Yəni çox çətin dəyişdir bu yəni. Yəni meydançılar indi deyirlər, yəni yaxşıdır bunu eləmək lazımdır. Yəni əsas uşaq futboluna yükləmək lazımdır. Yerli futbolçular çıxarmaq lazımdır. Yəni gedib qırağdan axtarmamaq lazımdır. Çünki bizdə elə futbolçular yetişib ki, yəni heç qırağda gedib elə futbolçular tapa bilməzsən. Sadəcə biraz pis zəmaniyə gəldilər. Çatmışdı o vaxtı pul yox idi. Məsəl üçün biraz uğur əldə edə bilmirdilər. İndi Allah şükür hər şey var. Biraz qalıb ki, biraz daha düz mövqeyə götürmək və işləmək. İnanaq ki, belə də olacaq. Vaxtımız çox az qalıb. Ona görə də Kənandan Məhsil Qara verdiyim sual qısa şəkildə cavabını alın. Bu, ataların dörddən deməsi ilə bağlı sənin fikrin necədir və gələn mövsüm nə gözləyirsən bizim klublarda? Valla, mən biraz düzün 2000-dən uzaqam. Bilmirəm, yəni atalar dörddən deyib. Təbii ki, biz İstər media, istər ictimaiyyət, yəni bir ölkə olaraq Qarabağın, Qəbələnin, istər, fərqi yoxdur, Avroliqaya, Avroçempionlaya, Avrokuboka kim çıxırsa onun arxasında dayanmalıyıq. Yəni onları dəstəkləməliyik, maksimum səy göstərməliyik ki, onlar ən azından arxalarında belə bir yəni, ölkənin dayandığını hiss etsinlər. Amma mən nikbin deyiləm, çünki ölkə futbolunda vəziyyət heç də yaxşı deyil. Və enişə doğru da gedir. Yəni istər maliyyə cəhətdən, yəni komandaların üzdə bəlkə də görünmür, amma həqiqətən komandaların çox ciddi maliyyə problemləri var. Əvvəlki kimi yəni belə deyək də, böyük pulları oynayan futbolçular ölkəyə gəlmir. Legionerlər gəlmir. Aşağıdan da uşaq futbolu bərbad vəziyyətdə olur. Valla bərbad sözü, yəni çox pis vəziyyətdədir. Rüsvayçı vəziyyətdədir. Yəni aşağı yaş, qurbanının heyətlərinə baxanda bu ortada görür. Elə bir ki, Azərbaycan yığması yox, legionerlər yığması kimi bir şeylərdir. İstər 17, 19, 20, hamısında yəni, biz millətçi deyilik. Yəni burada millətçilik və yaxud ki, hansı bir başqa milləti bəyənməmək deyə bir şey yoxdur. Təbii ki, onu əgər yaxşı legionerlərsə, ölkə xeyri varsa, o gəlib oynamalıdır. Millidə də o tərəfə də keçməlidir. Hər sırf lazımsızlardan gedir. Amma bu qədər yığmanın o futbolçu, yəni mənim futbolçumdan fərqlənmirsə, o aşağıdan gələn futbolçunun yerini tutur. Biz həmin mövzulara ümumiyyətlə legioner yığma münasibətlərindən növbəti verilişlərimizdən birini
mütləq həsr eləyəcək və inanıram ki, burada birlikdə oturub bütün problemlərimizi İnşallah. Çözə biləcəyik. Təəssüf ki, bizə, hər halda uğurlar diləyirik. Bizə ayrılan vaxt istənilən halda sona çatır və söhbətimizi də burada yekunlaşdırmaq məcburiyyətindəyik. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.